Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler redolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 20 sentyabr saat 17 radələrində 250 kilometrlik radiuslu ərazidə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur, lakin Qarabağ və Şərqi Zəngəzur, Gəncə-Daşkəsən iqtisadi rayonlarının bəzi yerlərində və ətraf ərazilərdə arabir intensivləşən, qısa müddətli, lokal xarakterli yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən, qərb ərazilərində zəif şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti davam edəcəyi, lakin Qarabağ, Şərqi Zəngəzur, Gəncə Daşkəsən iqtisadi rayonlarının bəzi dağlıq və dağətəy ərazilərində arabir qısa müddətli, lokal xarakterli yağıntılı olacağı gözlənilir. Bəzi yerlərdə intensivləşəcəyi, şimşək çağacağı, dolu düşəcəyi proqnozlaşdırılır.